keçmişsiniz. Birinci sinifdən etibarən bəlkə müxtəlif nağıllar, hekayələr, şiirlər vs. Məlik Məmməd nağılında baş obrazın adı nədir? Məlik Məmməd. Yəni, eyni zamanda onun qəhrəmanıdır. Və yaxud keçdiyiniz ədəbiyyat 7-ci sinifdən. Məsələn, Dərzi şagirdi Əhmədin nağılı. Orada qəhrəman kimdir? Əhməddir. Və bütün hadisələr onun üzərində cəryan edir. Əhməd görürsünüz, orada çətinliyə də düşür. Müxtəlif sınaqlardan çıxır, məşəqqətli bir hal. Olduğu məkanlar da dəyişir. Burada qəhrəmanı keçdiyi məkanları da diqqət etmək lazımdır. Hər hansı bir uşaqlar hekayədə obrazı müxtəlif baxımdan səciyyələndirirlər. Yəni, onun xüsusiyyətlərini qeyd edirlər. Məsələn, obrazın var xarakteri. Xarakter. O xarakter isə necə obrazdır? Məsələn, bir döyüşçünün xarakteri... Mənfi və ya müsbət. Hə, indi biz onu əlbəttə müsbət qeyd edirik. Çünki vətən müharibəsindən bəhs olunur. O xarakter... Uşaqlar, vacib deyil, olduqca, məsələn, cəsur və qəhrəman kimi qeyd olunsun. Yəni, əsər boyu bir döyüşçünü ancaq qəhrəmanlıq səhnələrində göstərmək də şərt deyil. Məsələn, onu məşhur oxuyan zaman da göstərmək olar və yaxud yoldaşları ilə nahar edən zaman göstərmək olar. Ağır döyüşdən sonra öz yarasını sarıyıb və ya yoldaşının yarasını sarıyarkən də göstərmək olar. Yəni, mütləq, o vacib deyil, o atış səhnələri, döyüş səhnələri olsun. Və yaxud xarakterlə yanaşı, məkan burada şərtlər bətdir.